Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Nikol Paşinyanın ve ümumiyyətlə Ermənistanın xarici siyaseti yalan ve riyakarlıq üzerinde formalaşıb. Heç kimə sir deyil ki, Paşinyan her an başka bir fikir səsləndirə bilən adamdır. Ona göre de onun indiki halda özünü sülhpərvər kimi göstermesi məkirli siyasetin devamıdır. Eğer o sülh istəyirdisə, bu Qarabağ müharibəsindən dərhal sonra sərfəli şərtlərlə bu istiqamətdə addım ata bilərdi. Bildirir ki, bunu Telegraf.com ve politolog Yeganə Hacıyeva deyib. O qeyd edib ki, Paşinyan sülhpərvər kimi görünməklə yanaşı, paralel olarak anti-Azərbaycan mesajları səsləndirir. Hazırda erməni lobbisi dünya üzrə səfərbər olub. Azərbaycana qarşı mərhələ-mərhələ ayrı-ayrı ölkələrin bəyanatlarının qəbuluna çalışılır.